günler, vaxtınız xeyir gənclər. Maq efirdədir. Futbol üzrə dünya çempionatının həyəcanı bütün dünyaya səs salıb. Futbol klubları və meydançaları kişilərindir düşüncəsini bölüşənlər də az deyil. Elə biz də bugün xanım futbolçulardan danışacağıq. Qonaqlarımız birazdan studiyamızda olacaq. Bəli dostlar, qonaqlarımız studiyadadır. Studiyamızın qonaqları AFFA Qadın Futbolu Departamentinin rəhbəri Əminə Həsənova və Neftçi İdman Klubunun xanım futbolçuları Sevinç Fəttəzadə və Fatimə Əhmədovadır. Xoş gəlmişsiniz. Çox sağ olun. Elə ilk sualım gənc futbolçularımıza olacaq ki, bəs necə oldu siz futbolu seçdiniz? Motivasiyanız nə idi, nəyə görə futbola başladınız? Mən hələ balaca olanda ailəmdən başlayıb bu sevgi. Mənim babam və atam vaxtilə futbolçu olub. Aha. Bu sevgi də mənə onlardan gəlib. Onlar həmişə mənə balacaqdan futbol sevgisini öyrədib. Bu səbəbdən də məndə həmişə balacaqdan futbol sevgisi olub. Nə gözəl. Ən böyük dəstəkçiniz də elə ailəniz olub məhz. Bəli, bəli. Bəs sizin? Uşaqcan elə məhlədə oğlanlarla elə böyümüşəm. Daha çox aksiyon, qaçış, tullanma, qaçma ancaq belə olub da. Ona görə belə deyim, bizim məhlədə uşaqlar futbola gedirdilər. Mən də həmişə gedib qıraqdan olan məşqlərinə baxırdım. Oradan sonra belə-belə sevgi yarandı. Elə oradan məşqdə məni görmüşdü. Oradan çağırdı. Ondan sonra başladım. Elə ilk başlayışım da oğlanlarla olub. Bəs sizə bu hər hansı bir çətinlik yaratmadı? Fiziki güc olaraq onların, oğlanların sürəti daha sürətli olduğu üçün Bəli. Ona görə biraz çətinlik çəkirdik. Amma yenə də çalışırdım ki, onlarla birgə mübarizə qoruyasız. Bəs Əminə xanım, siz həm bu sahədə həm oyunçu, həm hakim, həm məşqçi kimi fəaliyyət göstərmişsiniz. Bəs sizə ən doğması hansıydı? Qızların sözünə qüvvət, yəni insanın bir marağı olmadığı nəsə olanda və yaxud da ki, maraqlanmadığı belə deyək də bir sənət olanda istər-istəməz orada məşğul olmaq istəmirsən. Hal-hazırda da bizim seçdiyimiz bir sənət də futboldur. Biz belə deyək də, ilk dəfələrdə peşəkar futbol klubu ilə məşğul olmasaq da, peşəkarcasına yanaşmasaq da, amma istəyimiz ona imkan verib ki, və yaxud da belə deyim də, həyətdə mi olsun, məktəbdə mi olsun, kimsə futbol oynayanda istərsəməz insan can atırdı ki, özü də oynasın. Amma o vaxt unudurduq ki, yəni biz qızıq, yəni onlar oğlandı. O istək o qədər bizdə çox idi ki, yəni biz istəyirdik ki, yenə də oynayaq, maraqdan irəli gəlirdi bu. Amma sonra 2010-cu ildə peşəkar futbol komandası yaradığına görə, milli komanda. Mən onda 15 milli komandasına cəlb olunmuşdum və ilk belə deyək, başlanğıcı 2010-cu ildən olmuşdu. Bizim Alman məşqçimiz var idi və Alman məşqçimiz də bizə regionlardan gedib qızları cəlb edib, milli komandaya cəlb edirdi. Və o dönəmdə bizim klublarımız da var idi. Amma sırf hal-hazırdakı kimi seçmə belə deyək də peşəkar klublar yox idi. Amma hal-hazırda bizdə 4-5 klub var ki, qızların klublarında, yəni peşəkarcasına yanaşırlar. Məsələn, elə qızların özləri də isbat edə bilər, özləri də Neftçi klubunda oynayırlar. Neftçi klubudur, Sumqayıt və yaxud da ki, bir neçə klublar var ki, Qəbələ kimi hal-hazırda peşəkarcasına yanaşırlar və oradan milli komandaya çoxlu qızlar cəlb edə bilirik. Hakimliklə də məşğul olmuşam. Yəni, mən futbola sevgimdən irəli gəlib. Hakimlik etdiyim dönəmdə eyni vaxtda futbolda, klublarda fəaliyyət göstərirdim. Özüm kapitan komanda olmuşam. Dünya çempionatı 2012-ci ildə çıxış etmişəm. Bu, mənim üçün böyük bir uğurdur. Deməzdim ki, təkcə mənim uğurumdur. Deyərdim ki, bütün Azərbaycanın uğurudur. Çünki Azərbaycanda o dönəmdə qadın futbolu yaranmamışdı və yarananlardan ilk bizlər idik ki, 2012-ci ildə çıxış etdik. Bəli. Yəni, bu mənim üçün çox sevindirici bir haldır. Xanım futbolçularda həmcinsləri tərəfindən çox vaxt qınanırlar. Bəs sizə qarşı reaksiya necə idi? Məhz futbolun qadın həyatındakı rolunu necə xarakterizə edə bilərsiniz? Məncə, hər bir qız futbolçuna məncə bu söz deyilir ki, qız nədir, futbol nədir. Futbol nədir, bəli. Mən oğlanlarla məşq elədiyimə görə mənə daha çox qınadılar. Amma ailəm dəstək oldu, ən çox anam, nənəm dəstək verdilər və buralara qədər gəlib çıxdıq. Bəs düşünsək ki, futbol yoxdur. Bəs özünüzə hansı istiqamətdə görərdiniz, hansı sahədə görərdiniz? Mən məşqçiliyi də oxumuşam, belə deyək. C və B kateqoriyalı məşqçiyəm də. Futbol olmasaydı,
yani futbola ait bir şey olacaktı da yine de Mehdi kimi fəaliyyət göstərəcəydim. Hə, Əminə yani, xanım kimi məhz futboldan ayrıla bilməyəcəydiniz. Bəs siz? Mən əgər oyunçu olmasam, gələcəyimi deyə bilmərəm, hal-hazırda futbolçuyam. Onlar da indi iş olmasa futbolçu olmasam, əgər gələcəkdə hansısa bir futbol məktəbi açmaq və ya daha yüksək komandalarda məşq etmək istəyərdim. Əminə xanım, bəs qadınların hazırda marağı nə dərəcədədir futbola? Ötən illərə nisbətən azalıbmı, yoxsa çoxalıbmı? Sözün açığı desəm, Azərbaycanda qadın futbolunu inkişaf elətdirmək çox çətindir. Yəni, amma əvvəlki dönəmlərə baxanda indi hal-hazırda biraz, yəni, belə deyək də, mentalitet cəhətdən biraz değişiklik yaranıb. Bu da mən düşünürəm ki, valideynlərin dəstəyi ilə alınan bir şeydir. Çətinlik olub olacaqdır. Çünki siz nəyə görə biz bunu heç bir zaman dəyişə bilmərik ki, bu fikri ki, qızların futbol oynamağına bütün hamını cəlb edək ki, hamı bizim haqqımızda və yaxud da fikirləşsin ki, 100% deyilə qız futbol oynayar. Bunu heç bir zaman dəyişə bilmərik fikri. Amma ki, sağ olsunlar ki, bizi dəstəkləyən bir çox valideynlər var, insanlar var ki, hətta özlərinlə maraqlanırlar ki, biz qızlarımızı necə futbola qoya bilərik ki, futbol oynasınlar. Milli komandalardan soruşurlar ki, yəni istər bizim hal-hazırda 15, 17, 19 və A milli səviyyəsindəki olan milli komandalarımız var. Və A milli artıq top səviyyədir ki, 15 milli komandasından fəaliyyət göstərən uşaqlar, çalışan uşaqlar ən sonda A milli komandasında çalışacaqlar və bizim çox uğurlu nəticələrimiz də olub. Son zamanlar A milli komandamız çox uğurlu nəticələrə imza atıb. Bu bizim üçün çox sevindirici haldır və bunu belə deyə qadın futbolunun isbatı kimi ki, hansı ki bizə inanmayan insanlar var ki, yəni onların düşüncə tərzini az da olsa dəyişə biliriksə nə xoş bizə. Əminə xanım, bəs Azərbaycanda bir növ futbolun inkişafı üçün hansı addımlar atılır, nələr təşkil olunur qadın futbolunun inkişafı üçün? Bizdə milli komandalarda səfərlərimiz olur. Xarici komandalarla, milli komandalarla yoldaşlıq oyunları təşkil olunur ki, səviyyə baxımından ən azından biz də onların gücü ilə bərabər olaraq və yaxud da ki, öz səviyyəmizdəki olan komandalarla oynayırıq ki, öz gücümüzü bilək ki, yəni hazırıqmı Avropa çempionata və yaxud da olsun dünya çempionatına. Bu hazırlıq dönəmləri olmadığı müddətdə istərsəməz komandanın səviyyəsi getdikcə aşağı düşəcək və bizim hal-hazırda amili komandalarımızın qızları xarici klublarda oynayırlar. Yəni, Bakıda ola bilər ki, 1-2 nəfər olsun, amma hal-hazırda çox faizi xarici klublarda oynayır. Bu da bizim xarici milli komandalarla oynamağımıza müsbət bir təsiri var. Ən azından biz orada gücümüzü sınayırıq və bilirik ki, biz hansı gücə malik oluruq. Aşağı yaş qrupundakı olan uşaqların da, belə deyək, milli komandaların da yoldaşlıq oyunları olur. Həm dünya görünüşlərinin artmağı barəsində, həm oyunların səviyyə baxımından dəyişikliyi barəsində olmasına çox böyük bir köməkli göstəririk. Futbolun özünə məxsus çətinlikləri nələrdir? Məsələn, bir futbolçuda hansı keyfiyyətlər olmalıdır? Futbol elə bir şeydir ki, yəni tək topla ölçüləcək bir şey deyil o. Orada həm xarakter olmalıdır, həm məsuliyyət olmalıdır. Yəni, əgər futbol oynayırsansa, o məsuliyyəti yəni öz üstünə götürmək deməkdir. Tək çıxıb stadionda oynamaq deyil. İnsan üstündə çox məsuliyyət dərk eləyir, onları etməyə çalışır, qarşısına məqsəd qoyur və bunu sonda bacarır. Bəs dünyada futbolda xanım futbolçulardan hər hansı bir ideal tutduğunuz qadın var? Qadınlardan yox, mən oğlanlardan, belə deyim də, uşaqlıqdan demək olar ki, onun sevgisi ilə yaşamışam da Ronaldinho. Futbola yanaşmasıdır, həm də oyun tərzi tamam fərqlidir. Onu... Belə deyək də, fanatıyam. Və sizin elə bir fanatınız var? Məndə Alex Morgan və Sakina var. PSG-də oynayır hal-hazırda. O mənim özümə idol gördüyüm biridir. Ən çox sevdiyim sürət və texnikasıdır. Digər qızlara nisbətən, qız futbolçulara nisbətən mən onu daha fərqli görürəm. Yəni, onu izlədikcə, belə deyim, zövq alıram. Və inşallah gələcəkdə də onun kimi bir olmağı ümid və arzu edirəm. Bacaracaqsınız siz. Fatimə, sualım sizə də elə, hal-hazır bildiyimiz kimi qızlar arasında liqa keçirilir və buna hazırlıq prosesləri necə gedir sizdə? Bizdə liqaya hazırlıq həmişə çox ciddi olub. Eləməklə yanaşı təbii ki də ciddiyyət də lazımdır. Hal-hazırda komandamızda məşq edirik.
qarşımızda məqsəd var. Keçən ildə çempion olduğumuz kimi inşallah bu ildə əziyyətimizin qarşılığını görmək istəyirik. Və həmişə də qarşısına məqsəd olan insan, yəni sonunda nə olursa olsun o məqsədə həmişə çatır. Əminə xanım, hazırlıq prosesi necə gedir? Yaxından tanışsınız bu proseslə? Hal-hazırda 5 klubumuzda peşəkarcasına yanaşmaq var. Yəni, belə deyim, əvvəl peşəkar liqalarımızın sayı az idi, amma hal-hazırda bu sayı biz getdikcə artırırıq. Veriş vasitəsi ilə fikrimi də çatdırmaq istəyərdim ki, İstərdik ki, çox olsun peşəkar klubların sayı. Hal-hazırda, sağ olsun, AFFA tərəfindən bizə qızlara çox köməkliyi göstərir, istər maddi, istər mənəvi. Amma peşəkar klubların sayı çox olduğu halda, yəni ən azından bir AFFA-yı da dəstək kimi hansısa bir klub yaranır və qızların da ora cəlb olunmağı çox asan bir vasitə ilə ola bilər. Amma ümid edirəm ki, biz gələn ilə Neftçi kimi, Qəbələ kimi, Sumqayıt kimi daha artımlı peşəkar klublarla işləyəcəyik. Hal-hazırda düşünürəm ki, istədiyimiz nəticəni əldə edirik. Çünki bizim 12 liqamız da yaranıb, balaca qızlar. Yəni, bu işi həyata keçirmək çox asan da bir proses olmadı. Çünki biz qızları məşqçilərlə danışırıq və həmin məşqçilər məktəblərdən, ətrafındakı olan qızları, uşaqları cəlb edirlər və o uşaqlardan da ki, belə deyək də, biz onlara tapıntı deyirik. Çünki bilmirik, bu uşaqlar 15 millisinə, 17 millisinə, yəni davamlı futbolla məşğul olacaqlar ya yox. Amma ümid edirik ki, onların içərisindən 1-2 nəfər də milli komandaya cəlb olunsa, bu bizim üçün böyük bir uğur olar. Əminə xanım, bizim yadımızdadır ki, siz futbol karyeranızı bir zədəyə görə bitirmişsiniz. Bu, həqiqətən çox üzücü bir haldır. O yarışı necə xatırlayırsınız? Ümumiyyətlə, indiki zədəniz gündəlik həyatınızda sizə hər hansı bir çətinlik yaradır? Bəlkə də məndən bütün futbolçular, təkcə qadın yox, kişi futbolçular da razılaşar ki, zədə futbolçunun həyatında belə deyə, ən uğursuz bir dönəmdir. Amma zədəsiz də futbolçu olmur. Yəni, istər balaca, istər böyük zədə, yəni o ən böyük travmadır futbolçu üçün. Mənim ilk zədəm dünya çempionatında olmuşdu. Çox heyecanlı idik biz orada. Çünki ilk dəfə idi ki, Bakıda dünya çempionatı keçirirdi və biz ev sahibliyi edirdik. Bizdə də qızlar çox təzə-təzə yaranmışdır və zədə təkcə mənim dizimdən yox, çiynimdən də zədə olmuşdu. 17 yaşında olduğun halda sən 19 milli komandasında oynaya bilmərsən də. Mən də ondan sonra 19 milli komandasına gedəndə bu zədə mənim üçün çox problemlər yaratdı. Hətta deyərdim ki, bir müddət futbola fasilə verildi. Yəni, məşq etməməyim, çempionata, oyunlara çıxmamağım mənim üçün böyük bir problem oldu. Ruh düşkünlüyü yaratdı. Və həmin o ərəfələrdə də ki, yenə dayanmadım, çalışdım ki, hakimliyə edim. Yəni, sağ olsunlar ki, yəni AFFA tərəfindən mənə dəstək oldu. Zədən bərpa olana qədər hakimlik də edirdim və hakimliyə etdikcə getdikcə gördüm ki, mənim hakimliyə də qarşı sevgim yaranır. Və bunu da qeyd edərdim ki, mən hakimliyə etdiyim vaxtda, məsələn, 11-də mən hakimliyə etməliyəmsə, zədəm bitəndən sonra da, yəni bərpa elədikdən sonra özümü, 12-də mən futbol oynuyordum. Yəqin ki, izləyirsiniz qadın futbolunu, evet. Azərbaycanda yox, yəqin ki, xarici ölkələrdə. Orada təcrübəli xanımlar futbol oynuyorlar, futbolçular var. Hətta deyərdim ki, 35-33 yaşındakı olan xanımlar, amma bizdəki olan qızların yaş həddi, haradasa deyərdim 15-19, ən böyüyü biz idik, 19 yaşımız var idi. Düzü, bu bizim üçün çox gənc nəsil olacaqdı amilli komandasında çıxış etsəydik, amma çox istəyirik amilli komandası yaransın. Amma olmadığı halda, 1-2 il fasilə oldu. Fasilə vəziyyət vaxtında yenə hakimliyə etdim və mənim kimi bəzi qızlar var ki, məhçiliyi oxudular, komanda yaratdılar. Sonra elə oldu ki, xoşbəxtçilikdən amili komandası yaranıldı. Hansı ki, o bir müddət fasilə olunan qızlar var idi ki, hal-hazırda indi amili komandasında çalışırlar. Mən də istərdim qaydım, amma hal-hazırda yox, zədən buna imkan vermədi. Yəni, hal-hazırda departamentin rəhbəri olmaq da yəni, mənim üçün ən böyük uğurlardan biridir. İnşallah ki, bundan da yaxşı uğurlara imza atarıq qadın futbolu ilə birlikdə. Xanımlar, bəs sizin futbolda bir zədəniz olub? Heç kim zədədən sığortalanmayıb. Sərt oyunlar olur, derbi oyunlar olur. Ən çox derbi oyunlarında zədə daha çox olur ki, mübarizə gedir qazanmaq uğrunda. Ona görə orada daha çox zədələr olur. Bəs sizdə? Məndə ciddi heç bir zədə olmayıb. Amma məncə zədə çox məşqdən irəli gələn bir şey deyil. İki komandanın arasında
mübarizədən irəli gələn bir şeydir. Çox mübarizədən irəli gələn bir şeydir. Məncə əslində bu bir tərəfdən də yaxşı bir şeydir. Çünki qızların nə dərəcədə mübarizə apardığını, nə qədər güclü, nə qədər dözümlü olduğunu göstərir. Zədə də futbolçu üçün yəni dərs kimi bir şeydir. Zədə olduqda insan daha çox çalışır, daha çox nəyisə nail olmaq istəyir və bu da bir futbolçunu təbii ki, daha çox hissləndirir. Castilla'nın bir sözü var, deyir, futbolu qəlbinlə və ruhunla yazarsan, ayaqlarınla oxuyarsan. Məncə futbolu hamı sevməli və sevdirməlidir. Çünki futbol həqiqətən də seviləcək bir idmandır. Bizi dəstəkləyən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Və başlıca olaraq öz məşqçimiz, bizim üzərimizdə əziyyəti böyük olan İbrahim müəllimə də öz dərin təşəkkürümü bildirirəm. Sizə gələcək yarışlarda uğurlar arz edirik. Ümid edirik ki, qadın futbolunda inkişaf ölkəmizdə daha da çox artacaq sizin sayənizdə. Təşəkkür edirik gəldiyiniz üçün bir daha. Ölkəmizdəki xanım futbolçuların uğurlarından danışdıq. İndi isə dünyadakı xanım futbolçuların uğurlarına nəzər salaq. Elə isə gəlin süjetimizi izləyək. Qadın və futbol. Bəziləri üçün yanaşı işlənməsi çətin görünən iki söz. Əvvəlcə futbol seyretmənin həzzini paylaşan qadınlar nəinki bunu etdi, hətta topu qarşılamaq üçün meydançaya çıxdı. Nəticədə qadın futbolu meydana gəldi. Gəlin onun tarixinə qısaca nəzər salaq. Qadınların futbolla tanış olmasının tarixi çox qədimdir. Təxminən 3000 il əvvəl Çində bugün futbolun əsasını təşkil edən oyunda qadınların da iştirak etdiyi dövrlərdən bəzilərinin əks etdirildiyi qravüralarda və rəsimlərdə qadın fiqurlarından başa düşülür ki, o dövrdən qadınlar da futbol oynayırmışlar. Müasir futbol qadınlar arasında 19-cu əsrdə inkişaf etmiş və qadınların maçları İngiltərə, Fransa və Kanadada müəyyən populyarlıq qazanmışdı. 1895-ci ildə Britaniya Qadın Futbol Klubu ilk qadın futbol komandası yaradıldı. Bu klub öz tərkibində formalaşdırdığı komandalarından ilk qadın futbol maçlarını təşkil edib. O zaman Britaniyada 50 mindən çox izləyicinin qadın maçlarını izlədiyi faktı arxivlərdə öz əksini tapıb. 1960-cı illərdə qadın futbolu şərqdə yayıldı. 1970-ci illərin əvvəllərində ölkə federasiyaları qadın futbolunu rəsmən tanımağa başladı. Qadınlar arasında futbol üzrə ilk Avropa çempionatı 1984-cü ildə baş tutub. 1991-ci il qadın futbolu üçün vacib tarixlərdən biridir. Həmin il ilk qadınlar arası Dünya Kuboku keçirilib. Qadın futbolu ilk dəfə 1996-cı ildə Olimpiya oyunlarına daxil edilib. Gözəlim sən gözəlim, ayı törü talanırız
Bəli dostlar, qeyd edək ki, studiyamızın qonağı gənc ifacı İslamı Abdullayevadır. Hoş gəlmişsiniz bir daha. Hoş gördük. Bu mahnı necə ərsəyə gəldi indi ifa etdiyiniz mahnı? Bu mahnı mənim Azərbaycani Music albumuma daxildi. 2020-ci ildə Azərbaycan mahnılarını toplum kimi yığdıq, bəli, bir albom etdi və o da onun sırasındadır. Alboma vaxtı nə qədər getdi? Çox getdi. 2-3 ay biz ümumiyyətlə mahnıları seçirdik. Ən sevdiklərimizi seçdik. Ondan sonra da səs yazmalar, o da bir o qədər vaxt tələb etdi və albom yarandı. İslam, bugün bizim mövzumuz qadınlar futboldaydı. Bizə maraqlıdır ki, sizin bu mövzuda fikirləriniz nədən ibarətdir? Ümumiyyətlə, qadınların futbolda olması necə qiymətləndirirsiniz? Münasibətiniz necədir? Əslində, münasibətim yaxşıdır. Çünki müasir dünyada əslində bu da gözlənilir ki, niyə də qadınlar da futbolda olmasın, əgər bunda istedadları varsa. Bəli. Çox gözəl yanaşıram buna və düşünürəm ki, bizim qadınlar da çox güclüdürlər hər mənada. Bəs heç idmanla məşğul olmuşsunuz? Mən Real Aikido ilə məşğul olmuşam. Bəli, crossfitlə məşğul olmuşam, yoga ilə məşğul olam hazırda. Bəli, yəni. Ona görə də münasibətiniz çox yaxşıdır. Bəli, əlbəttə. Bəs musiqi sahəsi necə? Musiqi sahəsinə gəlişiniz necə oldu? Mən, yəni, uşaq olandan mənim mamam, anam mənə danışıb ki, mən hələ danışa bilməyəndə artıq nəsə oxuyurdum, nəsə zümzümələyirdim. Bəli, yəni 5 yaşımda mən pianist kimi başlamışam musiqiyə. Ondan sonra gördülər ki, oxumağa həvəs daha çoxdur. 8 yaşımdan professional şəkildə vokalla məşğulam. Bəs hansı janrlarda ifa etməyə daha çox üstünlük verirsiniz? Təbii ki, klasik janr. Təbii ki, barokko dövrü, Mozartın əsərləri. Bəs İslam, Aygün albumu necə ərsəyə gəldi? Albom ideyası əslində mənim üçün yəni, çox uzun müddət biz bu haqda düşünürdük və çox maraqlı oldu. Deməli, o albomda müşahidə edən pianoçu Vurğun Vəkilov, onun anasının adı Aygündür. Və biz düşündük ki, yəni Vurğun Vəkilov Səməd Vurğunun nəticəsidir. Və düşündük ki, maraqlı olar, niyə də biz ikimiz Səməd Vurğunun sözlərinə yazılmış əsərlərdən bir albom yaratmayaq. Albom adını çox uzun müddət düşündük və qəfil mənim ağlıma gəldi ki, gəl albomun adını Aygün qoyaq, həm Aygün romansı var orada, həm Aygün poeması var, həm də ki, ananın adı da Aygündür, həm ona ithaf olmuş olsun və belə də yarandı yəni o ideya. Bəs yeni nə layihələriniz var? Hazırda dinləyicilərinizi nə gözləyir? Şəxsən mənim bir albom kimi layihəm hələ ki yoxdur. Amma 22 dekabr Fikrət Əmirovun 100 illiyinə həsr olunmuş bir konsertdə ifa eləyəcəm onun əsərlərini. Və 29 dekabr Kadensa orkestri ilə bir yerdə onlarla da ifa edəcəm. Hələ ki budur. Konsertdə də elə işinizdə də sizə uğurlar arzu edirəm. Edirəm. Çox sağ olun dəvətimizi qəbul etdiyiniz üçün. Siz çox sağ olun. Gənclərlə bağlı yeni xəbərlərimiz var. MAQ Xəbər efirdədir. Avropa İttifaqının maliyyə dəstəyi, BMT-nin Əhali Fondu və BMT-nin Qadınlar Agentliyinin təşkilatçılığı ilə həyata keçirilən gender əsaslı zorakılıq və ayrı seçkiliyə qarşı debat forumu layihəsinə yekun vurulub. Kampaniyanın məqsədi yeniyetmə və gənclərin debat metodologiyası vasitəsilə gender əsaslı zorakılıq və ayrı seçkiliyi barədə maariflənməsini təmin etmək, natiqlik, özünü ifadə, təhlil və araşdırma bacarıqlarını artırmaqla qeyd olunan mövzuların müzakirəsində fəal iştirakına şərait yaratmaq olub. Gender əsaslı zorakılıq və ayrı seçkiliyə qarşı debat forumunun Bakı çempionatında Azərbaycan Texniki Universitetinin iki komandasının da final mərhələsində çıxış eləməsi həqiqətən bizim üçün çox böyük qürur verici bir nüans idi. Eyni zamanda çempionun kim olmasından, hansı universitetin və yaxud hansı klubun olmasına asılı olmayaraq bizim əsas məqsədimiz qadınlara qarşı ayrı seçkilik və zorakılığın tamamilə aradan qaldırılması ilə bağlı gənclərin maarifləndirilməsi idi. Elə bu debat forum vasitəsilə minlərlə gənc artıq bununla bağlı maarifləndi və məlumatlandı. Bu bizim ən böyük nailiyyətimiz və bizim əsas məqsədimiz idi və burada gənclərin iştirakı, buradakı rəsmlərin iştirakı bizim məqsədimizə çatdığımızı göstərən əsas sübutuydu. Kampaniya 25 noyabr, 10 dekabr tarixlərində həyata keçirilən qadınlara və qızlara qarşı zorakılıqla mübarizəyə həsr olunmuş 16 günlük fəallıq tədbirləri çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Gənclər və İdman Nazirliyi, Elm və Təhsil Nazirliyi və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin dəstəyi ilə Vətəndaş Cəmiyyətində Debat İctimai Birliyi tərəfindən icra edilib.
Vətən uğrunda canından keçmiş qəhrəmanlarımızı unutmayaq, unutdurmayaq. Gəlin növbəti qəhrəmanımızı tanıyaq. Vətənin bütövlüyü uğrunda canından keçən, ölümü ilə ölməzlik qazanan şəhidlərimizdən biri də Səmədov Sadiq İbrahimoğludur. O, 13 iyul 2000-ci ildə anadan olub, 2017-ci ildə 23 saylı Ağdam məktəbini bitirib, 2018-ci ildə isə Naxçıvan Muxtar Respublikasına hərbi xidmətə yollanıb. 2020-ci ildə hərbi xidmətdən gəldikdən sonra kurs alaraq yenidən hərbiyə yönəlib. Sadiq sanitar təlimatçı işləyərkən 2-ci Qarabağ döyüşü başlayır. O, 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. 10 oktyabr 2020-ci ildə isə Suqovuşan ətrafında gedən döyüşlərdə qəhrəmancasına döyüşərək şəhid olub. Prezident İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Sadiq Səmədov ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin. Bəli gənclər, beləcə də gəlib çatdıq bir buraxılışın sonuna. Bizi sosial şəbəkələrdən izləməyi də unutmayın. Sağ olun, gələn görüşlərə dək.